Azərbaycan Respublikasının əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyası dekabrın 14-də Dövlət Komissiyası tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində erməni əsirliyindən və girovluğundan azad olunaraq Bakiyə gətirilən hərbi qulluqçuların və mülk vətəndaşların siyahısını yayıb. Hərbi qulluqçular: Abdinov Yahiya Vuqar oğlu, Baxşəliyev Emin Zahir oğlu, Əhmədsadə Mobil İlqar oğlu, Ələkbərov Ömər Teymur oğlu. Əliyev Şərif Elsəvəroğlu, Əliyev Anar Hidayət oğlu, Əlizadə Nurlan Mehmanoğlu, Həmidov Nahit Yaşaroğlu, Kərimov Bayram Yaşaroğlu. Musayev Amin Alimoğlu, Vəliyev Vəliyət Şakir oğlu, Yolçuyev Nurəddin Bəxtiyaroğlu və mülki şəxslər Quliyev Şahpas Cəlal oğlu, Əskərov Dilqəm Qardaşxan oğlu. Qeydədəki hazırda adları qeyd edilən hərbi qulluqçuların və mülki vətəndaşların müayinə və müalicələrə aparılır.